2014-cü ilin ilk rübində Şimal-Qərb bölgəsində 6 nəfərin qan analizlərində HIV-ə müsbət nəticə alındı olunub. Ümumiyyətlə indiyədək bölge üzrə 89 nəfər bu virusun daşıyıcısı qeydə alınıb. Ən yüksək göstərici Şəki və Balakən rayonlarındadır. Şəkidə 27, Balakənddə isə 25 nəfər bu virusun daşıyıcısıdır. Ən aşağı göstəricilər isə Qəbələ və Oğuzda qeydə alınıb. Xəstəliyin artım dinamikası qaxda yüksək olub. Əvvəllər rayonda bir virus daşıyıcısı olubsa, son bir il ərzində bu göstərici 6-ya çatıb. Respublika QİS ilə mübarizə mərkəzinin Şəki regional laboratoriyasının müdiri Kəmalə Abdullayevanın sözlərinə görə artım xəstəliyin yayılmasında baş verən yeni tendensiyalarla bağlıdır. Azərbaycan orta səviyyəli ölkələr sırasındadır HIV pandemiyasına görə A -a, son illərdə e, həm inyeksion narkomanlıq vasitəsilə, həm də cinsi yolla yoxmalar sayı artmışdır. Ona görə də e, kişilər əvvəllər çox faiz təşkil elirdi, artıq qadınlarda da e, 50%-dən artıq keçir. Yəni bu bizi çox narahat eləyir. Çox ağır nəticələr verən bu xəstəliyin müalicəsi vaxtında aşkarlandıqda mümkün olur. Bunun üçün isə hər bir insanın vaxtaşırı müayinədən keçməsi vacibdir. Bütün bölgə üzrə analizlər şəkilə yerləşən regional laboratoriyada aparılır. İstənilən şəxs burada anonim şəkildə müayinədən keçə bilər. Hər bir şəxsi könüllü müayinəyə dəvət edirəm. Ona görə ki hər bir şəxs öz HIV statusunu bilməlidir. Ən çox da mən dəvət edirəm o şəxsləri ki, onlar təzə ailə qurmaq istəyir. Özlərini, əgər cavan oğlansa xanımını da gətirsin, biz də müayinədən keçsinlər. Cavanlarımızın əksəriyyəti işləməyə gedir və bizim Azərbaycanda gəllər ailə qururlar. Sağlam ailənin təməli qoyusun. Qeyd edək ki, ölkəmizdə HIV virusu ilk dəfə 1987-ci ildə aşkarlanıb. Hazırda isə respublikamızda bu xəstəliyin 4444 nəfər daşıyıcısı yaşayır. Ruslan Heyrov, Vərid Rafiqov, Kanal des xəbər.